Lənkəranda tırlarla toy kervanı təşkil edən sürücülər saxlanılıb. Rayonun Narbağı kəndində keçirilən toy məclislərindən birində bəyin atası və tanışlarının idarə etdikləri tırlarla toy kervanı təşkil etmələrinin görüntüləri sosial şəbəkələrdə yayılıb. Onların yük avtomobilləri ilə Lənkəran-Lerik yolunda digər nəqliyyat vasitələri üçün təhlükəli manevrlər etmələri, yolda hərəkəti çətinləşdirmələri bildirilib. Həmin nəqliyyat vasitələri yol polisi tərəfindən saxlanılaraq cərimə meydançasına aparılıb. Məsələ ilə bağlı cavab olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan bildirilib ki, Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşları tərəfindən dərhal həmin toy kervanında olan sözü gedən nəqliyyat vasitələri və sürücülər müəyyən edilib. Həmin nəqliyyat vasitələrinin sürücüləri Lənkəran şəhər rayon polis şöbəsinə dəvət edilib və hər biri barəsində qanunvericiliyə uyğun inzibati tənbih tədbiri görülüb.